Yasamal rayon ərazisindəki texniki universitetin yataqxanalarında məskunlaşan məcburi köçkünlər aksiya keçirməyə cəhd edib. Onlar dözülməz şəraitlə bağlı yolu bağlamağa cəhd ediblər. Şərifzadə küçəsini bağlamağa cəhd edən vətəndaşların bu əməlinə polis mane olub. Rütbət seçəcəm. Mən oğlum 4 yaşında çıxıb Ağdamdan 93-cü ildə 23-də çıxmışıq. İyulun 23-də çıxmışıq. Biz köşkün vəziyyətdə yaşayırıq, pis vəziyyətdə yaşayırıq. Çəkiliş edirsən, deyib mənim də evimi çək, yaşayışımı. Burada böyüklərdə əsgər gedib, burada evlənib, gəlib, ata, ana, körpə bir yerdə yaşayırıq. Nəyə görə? Bir otaqda, bir qaynana, qaynada yaşaya bilər. Bağlamamız deyir ki, bizim sözümüzü eşitsinlər, bizi köçürsünlər. Bəs nə dedilər sizə? Vallahi hər nümayəndə gözləyirəm, nümayəndələrim yalandan ağzında söz verib gedirlər. Bir şey yoxdur. Səsimizdə səs verən yoxdur. Gedəcək, bax, əsker gedən oğlum yatıb, baba, havasızlıqda. Madədi, badvallar köçündə köçəsin, hamıdan birinci sən köçəsin. Nə köçüm, hadi? Asma, bronxitəm. Ciyərləri, bax, piyömlənmə gedir ciyərlərində. Nəfəs ala bilmir. Doğrudan da nəfəs almaq burada çətindir. Çox çətindir nəfəs almaq. Mən gör, yayışım may ayıdı. May ayında kim pletka taxır evinə? Mən may ayı pletka taxıb ev qurduram. Gəlin, baxın, deyə ha. Baxma, mənim zülümüm günüm budur. Mən çıxıb yol kəsməyim. Kəsməyim mən yol. Qardaşıqın, bax. Gəl o kəlləni çəkir. Gəlsin, sənə fazla o kəllə var, poxlu olmaz. Adını isə babamın kanalı göstərdir. Baxdı, gəl, qardaş. Əraziyə qaçqınların və məcburi köçkünlərin işi üzrə komitənin əməkdaşları da gəlib. Onlar vətəndaşlara söz verib ki, saat 4-də aparatın rəhbəri yerindəcə onları dinləyəcək, problemlərini həll edəcək. Saat 4-də gələcək, aparat gələcək. Üzr istəyirəm. Üzr istəyirəm, kim gələcək saat 4-də? Siz kimsiniz? Mən jurnalistəm. Jurnalistəm. Özür təqdim edin, görəyim. Haram cürlər. Saat 4-də Qasimkomun aparat rəhbəri Eldar müəllim gələcək sizinlə görüşəcək. Sakinlər bildirib ki, onların problemləri həll olunmasa, yenidən yolu bağlayacaqlar. Pis vəziyyətlərdə yaşayırıq. Yəni havasız yerdir. Bitdi, siçandı, müşoğuldu. Bura yataqxanadır. Haranın yataqxanasıdır bura? Politexnikin yataqxanası. Nə qədər ailə yaşayır burada? Yaşayır. Mən gələn qapısı qadır. Biz uzağına verir ki, eşin yarısı kəsməliyik. Mən nə deyirəm? İşdən çıxan vaxtdır. İş günüdür bu. Ama sən bugün kəsər. Bugün. Səhər de iş günüdür. İstisdir. Səhər bayram günüdür. Hadi gəl. Səhər bayram. Ölən öldü yerdə qalan. O yerləmə gəl. Səhər bayram. Səhər bayram. Səhər nə bilirsin bu qədərdir? Sizə nə söz verdilər? Sizə söz verdim, 4-də burada olmalıyıq. Bütün rəhbər, komitənin müdürü. Əgər siz, müəllim, siz burada. 4-də gəlməsələr, 5-in yarısı yol kəsilir. Atevənin qabağına. İndi siz yolu kəsməyə cəhd eləmişdiniz, xeyli polis gəlmişdi. Və, müdürlər gəlmişdi. Çəkilişi götdülər, aradan çıxartdılar. Bir dəqiqə, bax, siz.
siz gəlmisiniz, o çəkiliş aradan çıxıb. Əgər siz bunu canlı yayma yayımlayasınızsa, bəlkə də bizim bu hərəkətimizdən ölkə prezidentinin xəbəri yox. Və də yaşayışımızda. Özüm diabetli xəstəyəm, qan xəstəsiyəm. Həkimə gedirəm. Sadəcə olaraq rayonda səhər gəldiyimə görə çıxa bilmək. Dördə qədər möhlət veririk. Bizə dəqiq, anladıcı vədilər yox. Dəqiq söz verirlərsə, dördə kimi, bir beşə kimi, beşə kimi gözləyə bilər. Amma sabah tezdən bizim övladlarımız evdə olacaq, bizim Respublika günümüzü, bayramımız. Bütün körpə yaşlı uşaqları bax, bu uşaqlarla hamımız bərabər rolu kəsəcəyik.